Hər vaxtınız xeyir, hörmətli dostlar. Sizi 5 günlük marafonun sonuncu dərsindən xoş gördük. Təbii ki, 5 gün Python dilini öyrənməsi üçün çox qısa müddətdir. Biz sadəcə olaraq bu marafonla sizə Python'ın fundamental bəzi biliklərini verməyə və sizə proqramlaşdırmada və bu dilə həvəs yaratmaq idi. Bugün bizim sonuncu dərsimizdir, 5 günlük modulumuz. Təbii ki, bizim kanalımızda yenə də marafonlar davam edəcək. Mən isə sonuncu dərsə başlayıram. Bugün danışacağım mövzu Python'ı Python'dan ən əsas mövzulardan biridir. Bugünləri mən sizə modullardan danışacağım. Python dilinin bu qədər məşhur olmasının ən böyük səbəblərindən birin onun yüz minlərlə, bəlkə də deyərdim milyonlarla fərqli-fərqli situasiyalar üçün yaradılmış kitabxanalarıdır, modullarıdır. Modul, kitabxana, package, necə istəsəz adlandıra bilərsiniz, amma Python'da bu modul olaraq adlandırılır. Bu, kənardan proqramımıza birləşdirə biləcəyimiz xüsusi hazır kodlardır. Yəni, Amerika və Velsovet icad etmək lazım deyil, bəzi hallar üçün xüsusi kitabxanalar var, xüsusi modullar var. Bugün bunlardan bəzilərini sizinlə tanış edəcəm və çox maraqlı olacağına ümid edirəm. Başlayaq. Keçək kod hissəmizə və mənim ilk danışmaq istədiyim ümumiyyətlə hər hansı bir modulu proqramımıza necə birləşdirmək lazımdır, bunu göstərmək istəyirəm. Bunun üçün bir neçə üsul var. Bunlardan biri import və ardınca modulun adını yazmaqdır. Məsəl üçün, əgər mən Python'ın öz daxilində olan riyaziyyatla bağlı modulu öz proqramı birləşdirmək istəyirəmsə, bu zaman import maths yazmağım mənim üçün kifayət edəcək. Və mən daha sonra maths modulunun müxtəlif hazır metodlarını istifadə edə bilərəm. From maths import və ulduz işarəsini qoyaraq bu kitabxananı, bu modulu proqramıma birləşdirə bilərəm. Bu zaman bunun import maths və yaxud da ki, yəni burada istənilən modulun adı ola bilər, fərqi nə olacaq? Bayaqlar gördüyümüz halda, birinci halımızda biz maths kitabxanasının modulunu istifadə etmək istəsək, biz mütləq bu kitabxananın adını yazmalıyıq. Məsəl üçün, əgər mən maths və tutaq ki, pi ədədini görmək istəyirəmsə, mən bu zaman maths sözünü yazıb və pi ədədini, yəni nöqtə pi yazaraq bunu göstərməliyəm. Baxın, nəticə olaraq bu çıxacaq. İkinci halımda, əgər mən from maths import ulduz yazıramsa, bu zaman artıq kitabxananın modulun adını yazmağa ehtiyacı yoxdur. Biz birbaşa istifadə edəcəyimiz metod və yaxud da ki, birbaşa istifadə edəcəyimiz dəyişənin adını yazırıq. Bu halda mən yenə də eyni nəticə almış olacağım. Bəzən isə mənə bu kitabxanadan ancaq bir modul lazım olduğu halda, yəni modulun bir hissəsi lazım olduğu halda, mən yalnız həmin hissəni də öz koduma birləşdirə bilərəm. Hal-hazırda mənə əgər yeganə oradan P lazımdırsa, mən bu zaman deyə bilərəm ki, from maths import P. Və bu halda mən yalnız və yalnız P hissəsini, həmin o modulun P hissəsini öz koduma birləşdirə bilərəm. Yenə də birinci üsul import və bütün kitabxananı və bu zaman biz kitabxananın modulun adını istifadə eləməliyik. İkinci üsulumuz from maths import ulduz işarəsi, yəni all. Bu zaman biz modulun adını yazmadan belə həmin lazım olan hissələri istifadə edə bilərik və yaxud da ki, mən bütün kitabxananı, bütün modulu yükləmək istəmirəm, onun hansısa bir hissəsini yükləmək istəyirəmsə, bu zaman from kitabxananın adı və import bizə lazım olan hissəni yükləyə bilərəm. Gəlin, bəzi kitabxanalarımızla bir balaca daha yaxından tanış olaq.
Python'ın daxilində quraşdırılmış ən məşhur kitabxanalardan və çox istifadə olunan kitabxanalardan biri bizim az öncə danışdığımız Maths riyaziyyat kitabxanasıdır. Maths kitabxanasında riyaziyyatda istifadə olunan bir çox funksionallar və bir neçə dənə də konstant ifadələr, konstant dəyərlər göstərmişdir. Bunlardan birini az əvvəl gördük. Yəni, riyaziyyatın olmazsa olmazı pi ədədi. Mən pi ədədinin qiymətini almaq üçün sadəcə olaraq Maths modulunu proyektimə birləşdirib və Maths pi deyərək bu ədədi ala bilərəm. Və nəticə olaraq mən pi ədədini almış oldum. Və bunu istənilən, kodumu istənilən yerində istifadə edə bilərəm. Və yaxud da ki, y ədədi. Bu da bizim konstantalardan biridir. Bu y ədədini də mat və nöqtə y deyərək həmin ədədi istifadə edə bilərəm. Baxın, mən y ədədinin, e ədədinin dəyərini almış oldum. Riyaziyyatda ən çox istifadə olunan funksiyalardan biri olan faktorial bizə ədədin birdən başlayaraq özünə qədər ədədlərin hasilidir. Əgər biz maths, biz faktorial 5 deyiriksə, əgər yadınızdadırsa məktəbdə bu şəkildə yazılırdı, biz 5 faktorial deyiriksə, bu o deməkdir ki, 1-dən 5-ə qədər bütün ədədləri bir-birinə vururuq. 1 vurur 2, 3 vurulsun 3, vurulsun 4, vurulsun 5 və bizim nəticəmiz alınır 120. Biz bura istənilən ədəd yaza bilərik. Məsəl üçün, çox böyük bir ədəd olan 25-in faktorialını, baxın, biz belə bir ədəd almış oluruq. Digər ən çox istifadə olunan kök altı. Mən, məsəl üçün, SQRT metodu vasitəsilə 25 ədədinin kökdən qiymətini ala bilərim. Və yaxud da ki, riyaziyyatda və yaxud həndəsədə istifadə olunan hipotenuz. Yəni, bizdə hipotenuz katetlərin kvadratlı katetlərin kvadratları cəmi hipotenuzun kvadratına bərabərdir. Yəqin ki, məktəbdən bəziləriniz bunu xatırlayırsınız. Mən sadəcə olaraq katetləri yazaraq hipotenuzun uzunluğunu almış ola bilirəm. Hipot metodu vasitəsilə. Və yaxud da ki, əgər mən ədədi yüksəltmək istəyirəmsə hər hansı bir qüvvətə, bu zaman deyə bilərəm ki, maths power prov və 2 üstü 10 və mən təbii ki 1024 qiymətini almış olacağım. Yəni riyaziyyata aid olan bir çox. Yəni mən sizə bir balaca göstərmək istəyirəm ki bunun içində metod bu modulun içində nə qədər lazımlı funksional var. Mən bir düyməni basaraq, yəni Maths-dən sonra nöqtə qoyaraq pi ədədi, bayaqdan göstərdim ədədlərin yuvarlaqlaşdırılması, loqarifma, arc sinus, arc cosinus, arc tangens, cosinus, sinus, dərəcələr, radianlar, yəni riyaziyyatda istifadə edə biləcəyimiz demək olar ki, bütün lazımı funksionallar, məsəl üçün, bizdə ABOB, ACOB məktəbdən yadınızda qaldığı GCD, L, CM, yəni bunlar da, yəni bunlardan biri LCM, ən kiçik ACOB bildiyimiz ən kiçik ortaq bölünən və ən böyük ortaq bölən Great GCD. Və bu şəkildə onluq loqarifma, ikilik loqarifma və digər lazım olan funksionallar bu Maths kitabxanasının içində var. Digər ən çox istifadə olunan modullardan biri və bizim dərslərdə də ən ilk olaraq tanış olduğumuz Python modullardan biri random moduludur. Yəni bu təsadüfü ədədlərin alınması üçün. Və bu random modulun içində rand int, yəni əgər yadınızdadırsa biz birinci dərsdə data type-lardan danışmışdıq və bu data type-ların içində int, tam ədədlər var idi. Məsələn, mən deyirəm ki, 12-56 aralığında mənə təsadüfü ədəd qaytarsın. Və
Ve bu funksiyam mənə hər dəfə təsadüfi bir ədədi qaytarmış olacaq. Yox, əgər mən bir float ədəd istəyirəmsə, bu zaman random uniform metodundan istifadə edəcəm. Və yazdığım aralıqda mənə hansısa bir float, yəni kəsir ədəd qaytarmış olacaq. Və yaxud da, məsəl üçün, çox sayılı metodların arasında choice metodu var ki, mən istənilən bir siyahıdan random olaraq hər hansı bir dəyəri qaytara bilirəm. Əgər təsəvvür eləsək ki, biz daş, kağız, qayçı oyunu oynayırıq və məsəl üçün, mənim kompüter mənimlə daş, kağız, qayçı oyunu oynayacaqsa, məsələn, mən kağız seçdim və random olaraq bu 3 dəyərdən random choice birini seçmiş olacaq. Baxaq, mən kağız seçmişdim, burada isə daşdır və mən udmuş oldum. Və yaxud da ki, mən hal-hazırda qayçı seçəcəm, baxaq, daş və mən uduzdum. Və hesabımız bir-birdir, gəlin sonuncu bir cəhdi də eləyək. Mən bu dəfə də qayçı deyəcəm və qayçı qarşıya qarşı yenə də hesabımız bərabərdir və sonuncu dəfə kağız deyəcəm və uduzacam. Yəni, biz gördük ki, random modulu bizə təsadüfü dəyərlər vermək üçündür və bunun içində yenə də çox sayılır. Random choice, random choices, bir neçə dəyərin qaytarılması, random bizdə sıfırdan bir aralığında təsadüfü float ədədin qaytarılması üçün random modulumuz var. Shuffle var, bizim verdiyimiz hər hansı bir çoxluğu qatışdırıb bizə hər hansı bir dəyər qaytaracaq və s. Yəni, random modulu təsadüfü dəyərlərin verilməsi üçün modul bəlkə də Python-da ən çox istifadə olunan modullardan biridir. Və Python-ın yenə də dediyim kimi ən böyük özəlliklərindən biri bu müxtəlif situasiyalar üçün Python-ın metodlarının, Python-ın modullarının olmasıdır. Və mən sizə hal-hazırda bəzi modullardan danışacağım və bunlardan bəzilərini də daha sonra sizə göstərmiş olacağım. Məsəl üçün, biz əgər desktop üçün bir proqram yazmaq istəyiriksə, bu zaman Python-ın bu hal üçün bir neçə modullar mümkündür. Məsəl üçün, bu PYQT, Kiwi və yaxud da ki PYGUI modullarıdır. Və biz real olaraq hər hansı bir desktop proqramları yazmış ola bilərik. Əgər biz web ilə məşğul olacaqsa, bu halda bizə HTML, CSS, JavaScript və Django-dan başqa Python-ın Flask, Tornado və yaxud da ki Pyramid kitabxanaları modulları lazım ola bilər. Yox, əgər biz data science ilə məşğul olacaqsa, burada da Python-ın çoxlu sayıda kitabxanaları var. Bu, böyük ədədlərlə, böyük massivlərlə işləmək üçün NumPy kitabxanası, TensorFlow, Keras, bunlar süni intellektləri öyrətmək üçün istifadə olunan kitabxanalardır. Pandas yenə də NumPy üzərindən qurulmuş bir kitabxanadır. PyTorch və yaxud da ki, datanı vizualizasiya etmək üçün Matplotlib kitabxanası və yaxud da ki, Scikit Learn kitabxanası, yəni bunlar Data Science və Artificial Intelligence süni intellekt üzərində işləmək üçün lazım olan kitabxanalarımızdır. Yox, əgər siz oyun yazmaq istəyirsinizsə, bu zamanda Python sizin köməyinizə çatacaq və Python-ın bu alat üçün PyGame kitabxanası var. Gəlin bu kitabxanalardan bəzilərində mənim yazdığım, internetdən götürdüyüm və yaxud da ki, tələbələrimizin yazdığı bəzi proqramları sizə göstərim. Getdik. İlk göstərmək istədiyim kitabxana bu məktəbdə, məktəb dərslərində proqramlaşdırmanı öyrənmək üçün istifadə olunan Turtle kitabxanasıdır. Bəlkə də çoxunuz məktəbdə bu Turtle kitabxanası ilə və yaxud da ki, Turtle ilə müəyyən figurları çəkməklə rastlaşmışsınız. Əgər rastlaşmanız yadınızdan çıxıbsa, mən sizin yadınıza salım. Burada bir tısbağa figurunla siz müxtəlif xətlər, figurlar və s. çəkə bilərsiniz. Baxın.
Mən məsəl üçün bu halda cəmsi 3 sətir yazmaqla Turtle kitabxanası ilə Turtle modulu ilə və biz görürük ki, Input Turtle dedik, kitabxanası ilə dairə çəkmiş oldum. Gəlin bu kitabxana ilə çox maraqlı figurların çəkilməsini sizə göstərim. Bu halda mən çox möhtəşəm bir kod hissəsi sizə göstərəcəm. Bu sadəcə bir neçə sətir istifadə edərək, baxın, belə bir figuru çəkmək mümkündür. Möhtəşəm görüntüdür, elə deyilmi? Və yaxud da ki, yenə də Python kitabxanasının, Turtle kitabxanasını istifadə eləməklə digər bir figurun çəkilməsini sizə göstərim. Bu da ümidvaram ki, sizin xoşunuza gedəcək. Məncə çox gözəldir. Bu Python-da ən sadə kitabxanalardan biridir ki, qrafik olaraq nələrsə çəkmək mümkündür və proqramlaşdırmanı öyrənmək üçün maraqlı kitabxanalardan, alətlərdən biridir. Gəlin, sizə digər bayaqlardan çəkdiyim metodlardan, modullardan birini göstərmək istəyəcəm. Bu desktop proqramların yaradılması üçün istifadə olunan Tkinter kitabxanasıdır. Və mən bu halda sizə iki proqram göstərəcəm ki, bunlar da bizdə 3 aylıq bootcampda tələbələrimizin yazdığı proqramlardır. Bunlardan biri Atel interfeysidir. Burada siyahıda siz Atel'i seçə bilirsiniz. Atel'i qiyməti, haqqında məlumatı, şəkilləri görə bilirsiniz və rezervasiya edə bilirsiniz. Hansı ayı rezervasiya eləmək üçün seçirik? Məsəl üçün, dekabr ayı və mənə lazım 7-si, 8-i və 9-unu qeyd eləmək. Və rezervasiya elədikdə mənə deyir ki, siz əminsinizmi bu rezervasiya datalarını seçməyə? Bəli. Və yes dedikdən sonra bizə cavab gəlir ki, siz dekabrın 7-si, 8-i və 9-u bu oteli rezervasiya eləmişsiniz. Bu bizim tələbələrin, 3 aylıq bootcamp tələbələrinin kurs işi kimi sonunda yazdığı proqramlardan biridir. Və yaxud da ki, digər bir proqramı, yenə bu da bizim tələbələrdən Ömər adlı bir tələbəmizin işidir. Bu isə yanacaq doldurma məntəqəsi üçün kiçik bir proqramdır. Bu proqramda admin hissəsi var. Admin kassirləri əlavə edə bilir. Və kassir hissəsi var ki, gəlin bu kassir hissəsinə baxaq. Burada biz benzinin növünü seçə bilirik. Və bizə avtomatik olaraq bu benzinin qiyməti göstərilir və deyə bilir ki, məsəl üçün 10 litr benzin vurulmalıdır və kiçik kafedən də müəyyən, məsəl üçün, mənə 3 ədəd hot dog lazımdır və 2 ədəd də kola lazımdır və sonda mən calculate dedikdə mənə bütün qiyməti verir və bir də check çıxarmış olur. Belə bir kiçik proqram və yaxud da ki, yenə də Tkinter-lə nələrin eləməsinin mümkün olduğu kiçik bir restoran üçün, məsəl üçün, belə bir proqram yazmaq olar. Bu proqram artıq internetdən götürülmə bir proqramdır. Bu, kiçik bir Amar Kumar adlı bir proqramçının yazdığı proqramdır. Siz burada, kənarında kalkulator var. Kalkulatorda istənilən hesablamaları eləyə bilərsiniz və siz məsəl üçün sifarişin nömrəsini yazırsınız. Məsəl üçün 2 dənə free, 1 lunch, 1 burger, 3 dənə pizza və 2 dənə də içki seçirəm və mənə total olaraq mən price-a baxa bilirəm. Və sonra isə proqramı sıfırlaya bilərəm
və proqramdan çıxa bilərəm. Yəni, çox sadə cəmisi 200 sətir, 200-300 sətir istifadə eləməklə belə bir maraqlı, kiçik bir şirkət üçün, restoran üçün proqram yazmaq olar. Göstərmək istədiyim digər modullardan biri, bayaqları gördük ki, PY Game, oyunların yaradılması. Yenə də bir hazır oyunun üzərindən göstərəcəm. Bu PY Game üzərindən bu formada, yəni çoxlarınızın da bəlkə oynadığı oyunun yazılmasıdır. Və mən final olaraq 14 xal qazanmış oldum. Yəni, məsəl üçün, belə bir oyundan yazılması üçün də PY Game kitabxanasına istifadə eləmək olar. Yenə də gördüyümüz kimi bütün bu kitabxanaları biz proqramımıza birləşdirə bilərik və yaxud da ki, bir neçə kitabxananı birlikdə birləşdirə bilərik. Digər göstərmək istədiyim bir proqramı isə mən özüm şəxsən magistraturada oxuyarkən kurs işi olaraq yazdığım proqram idi və burada riyazi üsul olan ən kiçik kvadratlar üsulu ilə cihazın, ən kiçik kvadratlar üsulu ilə cihazın üzərində çox sayılı yoxlamaların keçirilməsi üçün və nəticənin nə qədər bizim ideal nəticəyə yaxın olması üçün istifadə olunan bir proqramdır. Və burada həmçinin mən Matplotlib kitabxanasından istifadə eləmişəm. Bayaq tanışdığımız ki, Big Data istifadə etdikdə NumPy və Matplotlib kitabxanasından istifadə eləmişəm. Və burada həmçinin daha bir üsul. Matplotlib kitabxanasının adı uzun olduğu üçün mən onun adını qısaca olaraq PLT kimi qeyd eləmişəm. Yəni, bu əz isə ona bir təxəllüs vermək üçündür. Hal-hazırda bu proqramım işə düşməyəcək. Gəlin, işə salmağa çalışım. Çünki mənə deyəcək ki, bu modul yüklənməyibdir. Hə, bunu mən bilə-belə bu cür saxlamışam ki, sizə bəzən qıraqdan olan kitabxanaların necə yüklənməsini göstərmək üçün. Və bunun bir neçə üsulu var. Mən terminala keçib burada pip install və kitabxananın adını yaza bilərəm. NumPy və Enter basaraq bu kitabxananı yükləyə bilərəm. Və yaxud da ki, File Settings keçərək burada proyektimin adını tapıb interpretator hissəsinə keçib və bura mənə lazım olan kitabxananı tapıb yükləyə bilərim. Siz bura girdikdə nə qədər kitabxanaların, bu hələ bizə göstərilən kitabxanalardır və siz buradan sizə lazım olan kitabxananı modulu seçib, install eləyib və öz proqramlarınızda istifadə edə bilərsiniz. Hal-hazırda mənim NumPy kitabxanam yüklənir. Və yüklənmə başa çatdı. Baxın, məndə burada siyahıda NumPy əmələ gəldi və artıq mənim bu proqramım işləyəcək. Bu, aha, bizim Matplotlib kitabxanamız da olmadığı üçün gəlin, Matplotlib kitabxanasını da yükləyək. Yenə də install package edəcəm. Və proqramım mənim interpretatoruma, mənim koduma qoşulduqdan sonra mən hal-hazırda proqramı işə salacağım və mənim bu proqramımda eyni vaxtda həm Matplotlib və NumPy kitabxanalarının həmçinin də Tkinter, yəni bu qrafik dizaynın düzəldilməsi üçün isə, yəni proqramın user interfeysinin düzəldilməsi üçün isə mən proqramın UI hissəsini isə user interface hissəsini Tkinter ilə yazmışam və mən burada deyəcəm ki, mən 250 eksperiment keçirəcəm. Standart olaraq məndə 2.5 olmalıydı. Nəzəri value K, yəni bu düsturə əsasını hesablanacaq. K tutaq ki, 2 idi və B nəzəri value isə məsəl üçün
Olsun, 8. Və mən result dedikdə mənə 250 eksperimentin, gəlin burada bir balaca fərqli qiymətlər qoyaq. Mən 15 deyəcəm. Və baxın, bu mənim eksperimentlərimin sayıdır. 250 eksperiment var. Və burada isə sxemdə göstərilir ki, mənim eksperimentimin orta qiyməti mənim standart nəzəri value-mə çox yaxındır. Və yaxud da ki, yəni kiçik bir qiymət qoyaq. Okey. Eksperimentlərin sayını çoxalda bilərəm. Və baxırıq ki, ümumiyyətlə mənim nəticələrim mənim nəzəri value-mdan tamamilə fərqlənir. Yəni bu cihazların üzərində müəyyən asılılıqlardan istifadə edərək bu formada 2000-2500, 10 minlərlə eksperiment yoxlamaq olur. Və yaxud da ki, eksperimentlərin sayı. Çünki cihazların üzərində bu qədər eksperimentin aparılması təbii ki, nəzəri olaraq mümkündür, amma praktiki olaraq bu qədər eksperimentin aparılması çox vaxt alır. Ona görə belə bir proqramların nəticəsi ilə bu mənim aldığım qiymətləridir, bu isə mənim almalı olduğum qiymətdir. Və tək lazımlı modullar deyil, bəzən Python-da məzəli modullar da var və mən bugünkü dərsimi çox məzəli olan CoSay modul ilə bitirmək istəyirəm. CoSay modeli nədir? Siz burada cəmsi bir metod yazmaqla, məsəl üçün CoSay, bu bir zarafatdır. Biz bu kodu işə salmaqla belə bir şəkil almış oluruq. CoSay, co inək deyir, inək və mo. Və yaxud da ki, daha maraqlı görüntülər almaq mümkündür. Məsəl üçün CoSay T-Rex və deyəcəm ki, bu Python marafonun son dərsidir. Və bu sözləri mənim əvəzimə belə bir T-Rex deyəcək. Bu isə məzəli modullardandır və yaxud da ki, T-Rex-in əvəzinə bunu digər məsəl üçün gəlin bunu bizə süd desin. Okey, baxın, süd qutusu bizə bu Python marafonunun son dərsidir deyəcək. Və yaxud da ki, bunu bizə Hind quşu, Amerikada çox məşhur olan Hind quşu, Hinduşka bizim dediyimiz, yəni yavaş-yavaş bayramlar yaxınlaşır və Hind quşların dəbi gəlir. Okey. Mən bu məzəli modulun göstərərək sizlə bugünlük sağollaşmaq istəyirəm. Təbii ki, modulların sayı dediyim kimi 10 minlərlə, 100 minlərlə, milyonlarla modullar var. Yəni burada həm şəbəkələr üçün, həm müxtəlif data science, oyunların yaradılması, yəni istənilən situasiya üçün modulumuz var. Mən sadəcə onlardan bir neçəsini göstərmək istədim. Bir neçəsini real proqramların üzərində göstərdim və bir də sonda məzəli modulu göstərmək istədim. Bugünlük bu qədər. Növbəti videolarda inşallah görüşürük. Sağ olun.